Təbii ki, onu ssenariyanı oxuyurlar. Özünə hörmət eləyən bir insan ən əvvəl özünü o obrazda görməlidir. Obraz, düz demirəm mi oğul? Obraz əgər mənliyimə ziddirsə, təbii ki, yox. Ancaq mən naxışlı bir müğənniyəm, deyirəm. Baxmayaraq keşməkeşli həyatıma, səhnə həyatıma. Hə, və naxışlı bir insanım da. Niyə? Çünki o filmdə ki, mən çəkildim. Birdən-birə bütün karifeylərlə çəkildim. Ustadlarla çəkildim. Ustalarla çəkildim. Və ən önəmlisi odur ki, şəxsiyyətlərlə çəkildim. Mən həmişə bunu deyirəm, həmişə deyirəm, rəhmətliklər Rıza Təhmasıb ilə Nisə xanım. Yəni, kişilikdən danışırıq da, biz mərdlikdən danışırıq. Mustafa Mərdanovla biz avtobusda gedirdik çəkilişə, söhbət edirlər, şəxsi bir həyatları haqqında danışırdılar, hansısa bir qadın haqqında danışırdılar, ikisi də tanıyan qadın haqqında da. Nə qədər, o qadın, yəni bəlkə də hörmətə layiq olan bir qadın da ölüydü, ancaq nə qədər belə ehtiyatla, nə qədər deyim sizə ki, hörmətlə, o hörmətsiz qadının haqqında hörmətlə danışdılar ki, mən də Nisə xanım, o qadına hörmət eləməyə başladıq, ha? Yox, o barədə yox. Yəni, mən nə yaxşı görürəmsə, baxmayaraq yaşıma, baxmayaraq həyat təcrübəmə, çalışıram mənimsiyəm, yadımda qalsın. Çünki yaxşı şeyləri, yəni mən görəndə, mən seçəndə həyatıma bir nümunə görəndə, təbii ki, evladınız da var, bilirsiniz, evladları da bu tərzdə biz böyüdürük deyə. Ən əvvəl düşünürəm ki, çox naxışlıyam, Rıza Təhmasib, Nəcibə xanım Melik, o Nəsibə xanım. Allah, görün kimlər var idi. Adil İskəndərov, nə qədər bizim sənət zəngindir və nümunə var. Kimə bənzəmək, ay Coşqun, kimə bənzəmək lazımdır, o qədər nümunələr var ki. Niyə pisə bənzədirlər, özlərin başa düşə bilmirəm. Mən düşünürəm ki... Şövkət xanım. Bəli, bəli, Allah rəhmət eləsin. Sarı xanım, Rubaba xanım, kimlərisə... Bülbül, Dahi Bülbül, Rəşid Beybutov. Bunlar hamısı dahilər sıralarındadır. Biraz bundan əvvəl biz Qrim otağını Flora xanımla elə bu haqda təxminən danışdıq, müəyyən məqamlara toxunduq və əlbəttə ki, bir balaca Rafael ilə Coşqunun çox belə boş mesajımızı göndərək. Nisə xanım, ağıl Tanrıdan gəlir, valla. Mən əvvəl küsürdüm. Mən əvvəl deyirdim, axı sən niyə belə eləyirsən ki, sənin oduna kimlərsə də yansın, mən ya kimlərsə də yansın, niyə məni səninlə müqayisə eləsinlər, niyə mənim qadınlarımı səninlə müqayisə eləsinlər. Sonra düşündüm ki, Allah seçir, Allah kiməsə ağıl verir, kiməsə ağılsızlıq verir, Allah kimisə gülünc üçün yaradır. Onda əgər bu ağıllı olsaydı, bu görərdi ki, ayıbdır bu, eləmək olmaz gözdən düşürsən, onda eləməzdi, o qabiliyyəti də Tanrı verir. Ona görə mən indi şəxsi insanlarla ədavətim yoxdur Nisə xanım. Təbii, təbii. Yəni o verən nə, verir istedadı verir, verir ağlı verir, verir. Bax, mənimlə hərdən belə söhbətlər olanda, ay flənkəsə, ay flənkəsə, deyirəm, vallaha nə deyim, kiməsə səsim düşmandı, kiməsə indi təvazökarlıqdan uzaqda olsa, düşüncəm, ağlım düşmandı. Ancaq özüm bir varlıq kimi, heç kimə düşman deyiləm. Kimlərsə bizi düşman bilirlər özlərim. Niyə də? Çünki mən heç kimin yerini tuta bilmərəm. Heç kim də mənim yerimi tuta bilməz. Nə var ki, bölüşməyək bu dünyada? Heç kimin çörəyini yemirik biz. Oradan qismət gəlir. Hərə öz çörəyini yeyirdi. Hərə öz çörəyini yeyir. Və atmacalar olanda, o söhbətlər olanda və həyatı görən bir insana, sənətdən başı çıxan bir insana, artıq sənətkar səviyyəsinə qalxan bir insana deyəndə hansısa atmacalar, niyə düşünürlər ki, o sənətkar cavab verməməlidir? Həm sənəti ilə cavab verir Nisə xanım, sizin simanızda bu yaxınlarda belə bir şey olub. Həm sözü ilə cavab verir, həm ötkəmliyi ilə cavab verir. Ən önəmlisi odur ki, heç nə heç vaxtı udmayın. Əgər ağlınız onu dərk eləyib cavab verə bilirsə, udmayın. Cavab verin ki, bilsinlər ki, siz ağıl cəhətdən yəsiz deyirsiniz. Bəli, bəli. Arxa bir şeydir. Özünə arxa ayrı bir şeydir. Bəli. Telefon bağlantımız var. Alo. Alo. Oturub. Siz, Flora xanım, Rəfəl və Coşqun. Coşqun. Bugün Flora xanımı nə güldürür bugünkü həyatda, ümumiyyətlə?
Hey, size kurban olayım. Çok sağ olun zengin için. Flora Hanım bugün hayatta ne güldürür? Ne güldürür? Flora Hanım ağlaya ağlaya gülür. Çünkü o kadar çatışmazlıklarımız var ki, en boş şeyden komedi eləmək istəyirlər. Ben dediğim kimi sizinle söhbətimizi başlayan kimi, neyse özün sərgiləmək istəyirlər. Güldürmür, acılıyır məni. Düşündürür məni. Və bir şey de deyim, indi bilmirəm mən razı olarsınız ya yox, bu tendensiya yavaş yavaş azalır. Yani insanlarımız, milletimiz sənətçi ilə, ifaçı ilə, sənətkar arasında fərqi yavaş yavaş başa düşür. Niyə? Çünki belə verilişlər o fərqi başa düşməyə, anlamağa, ayırt eləməyə imkan verir. Mən istəməzdim, güləm. İstemezdim. Bu acı gülüştü. Ne olursa bu saat Nisa Hanım acı gülüştü. Ama, senette de hayatta da. Ama təəssüf doğuran evvela Təbəssüm Hanım'a zəngi için ben teşekkür ederim. Çünkü, çok sağ ol. Adı da tənqid, ben demezdim. Flora Hanım tənqidi sevmir. Sadece başa salır. Bir örnek verir. Bir öğüt nəsiyyət verir. Bir istiqamət verir. Çünkü bütün hayatını, bütün canını o bu sənətə sərf eləyib. Sənət yolunda bütün canını qalını. Nisa Hanım yaxşı vaxtındır. Sen o sınaqdan çıkmış. Bəli, çok ağır bir vaxtda. Yani ki her bir adamın o sənət sınağından çıxa biləcəyi bir zaman değildi. Ve onda yaxşılıqdır da. Yani onun içinde de yaxşılıq ki her bir insanın səhnəyə ixtiyarı yok idi ve ələk var idi. Nisa Hanım, ne kadar müğənnilər bizim dövrümüzde geldiler, kimler kaldı? İndi her bir müğənni her kapıya gidebilir. İstediği anda, istediği zamanda tek müğənni değil de. Yani ələksiz o kadar müğənnilər görmüşler. Yok, ben neticeden danışıram. Bağlayırsan, oradan bağlayırsan damdan düşür. Eləsinler, bugüne kazanırlar. Bugünün zähmətiyle yaşayırlar. Bugün için kazanırlar, elde edirlər. Ancak yani büyük bir mənada sənət ayrı şeydir. Sənətdə qalan, bax indi deyim sizə bir müğənnidir, Azər Zeynalov oxuyandı. Mən bir adam tanımıram ki, o səs kimisə xoşuna gəlməsin. Belə bir səslər bizdə var, o səslərin qədrini bilmək lazımdır. Düşünürəm ki, bax belə verilişlər, Nisa xanım, mən deyirəm, yəni şirkət belə bilirsiniz, ayıq ağılla onlara qiymət verilir. Mən düşünürəm ki, bu çirkabdan, vallahi bilmirəm uşaqlar mənim razılaşaqlar, ya yox, bu çirkabdan sənətimiz qutaracaq. Çirkablardan da biri olur ki, mən onu... Nə qədər örgədir... Siz elə mollalar, allahdırılmış, özünü allahdırılmış mollaları göstərirsiniz. Bəli, sadəcə olaraq mollalığı özünə biznes seçək. Şeyde, Həmidov. O Bakı oğlanlarında ve orada ayrı bir obrazlar var, komedi ve sizler varsınız. Size ciddilik münasibet, ciddi bir insan gibi, şəxsiyyət gibi itmir. Ve siz kadın paltarında da çıxırsınız. Yani məzəli bir o Bakı oğlanları da helə çıxırlar. Ancak hayatta ben bir adam tanımıram ki, bu mesafeni yani o adamla sizin aranızda mesafeni kimse pozsun. O kadar sizin komediye bir olmur. Mümkün. Yani onu saklamak özü de çok çetin. Çok çetin de bilirim ki bacarırsınız. Bakılı olanlar da bacarırlar. Elçin ne paçka giyir. Sonra o iki kardeş de Allah rahmet eylesin. Süleyman Məlinin kardeşleri, nəvələri. Ne kadar? Təəssüf edirəm, vaxtımız azdı. Ama fikirlerimiz yok. Buyur, xahiş edirəm. Yani hele yakınlaşanlar da olur. Alqışlarınız, size olan alqışlar. Aziz sənət dostlarım, səmimi olsun, işten olsun ve ben arzu edirəm ki heç zaman, heç zaman görüş hedefine bak bu formada tutulmayasınız. Öpürəm sizi, hoş gelip sefalar getirdiniz ve alqışlarınızla aprelin biri günü çok səmimi, çok içten olan, çok güzel, değerli, böyük sənətkarımız Flora Hanım'ın sesiyle biz sizlerle sağollaşırız. Yüzüm gelmir ondan deyem yüreğime.
Düşen kaldı mehbetim, göz açtım ki gözelliğin sehrindeyim. Gözü bağlı bir yıl aldı mehbetim, mehbetim. Bir yuxudu, heç bilmirəm necə yozun bu yuxunun. Səqasıdır yazın tozun, geç tez axı. Silinək əkizin tozun, bəlkə məndən nişan qaldı. Məhəbbətim, məhəbbətim, məhəbbətim. Çox boylandım, attım, attım istəyimə. Çəpər oldu bir caddım, uzaq-uzaq ulduzlara əl uzattım. Gördüm elə xoş xəyaldı məhəbbətim, məhəbbətim. Bir yuxu odur, heç bilmirəm necə dözüm bu yuxunun. Səbəsidir yazın, pozum geç tez axı. Sevinəcək izin tozum, bəlkə məndən nişan qaldı. Məhəbbətim, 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 məhəbbətim. Günahkaram, üzüm gəlmir ondan digər ürəyimə. Düşən xaldı məhəbbətim, göz açdım ki gözəlliyim sevindəyim. Gözü bağlı bir il aldı məhəbbətim, məhəbbətim. Bir yuxudur, heç bilmirəm necə yozun bu yuxunun. Səbəsidir yazın, tozun, geç tez axı. Silinəcək izin tozun, bəlkə məndən nişan qaldı. Məhəbbətim, məhəbbətim. Bir yuxudur, heç bilmirəm necə yozun bu yuxunun. Səbəsidir yazın, tozun, geç tez axı. Silinəcək izin tozun, nişan qaldı məhəbbətim, məhəbbətim, məhəbbətim. Var olun her zaman, kosmos dolu.